Azerbaycan dünyada idman ölkəsi kimi tanınır. Çünki son dövrlər dünya idmanının tarixinə yazılan hadisələr məhz Azərbaycanda baş verir. Avropa oyunları təkcə Azərbaycan üçün deyil, Avropa üçün də tarixi hadisə idi. Çünki bu qitədə ilk dəfə qitə oyunları baş tutdu. 6000 Avropa idmançısı Azərbaycanda güclərini sınadı. Bakı Formula 1 yarışlarının keçirildiyi 21-ci şəhər oldu. Formula 1 Azərbaycan Qran Prisində trekin uzunluğu 6 kilometr, ümumi məsafəsi isə 306 kilometr oldu. Pilotlar 20 çətin döngəsi olan trekdə 51 dövrə vurdular. Bu yarışı 30 min tamaşaçı izlədi. Son Rio yay olimpiya oyunlarında Azərbaycan medallarının sayına görə dünya miqyasında 14-cü yerə qalxdı. Azərbaycan şahmatçıları 3-cü dəfə Avropa çempionu oldular. Sərbəst güləş, boks, yüngül atletika üzrə tarixi qələbələr qazanıldı. Bakıda keçirilən 4-cü İslam həmrəyliyi oyunlarında 54 müsəlman ölkəsindən 3000 atlet iştirak etdi ki, bu da əvvəlki oyunlarla müqayisədə rekorddur. Atletlər 270 dəst medal uğrunda mübarizə apardılar. Qarabağ futbol komandası tarixdə ilk dəfə olaraq Çempionlar Liqasının final mərhələsində iştirak etdi. Ölkənin müasir idman infrastrukturları istənilən beynəlxalq mötəbər yarışı keçirməyə imkan verir. Artıq 20 ilə yaxındır ki, hər il ənənəvi olaraq idmançılara, idman mütəxəssislərinə, veteranlara dövlət tərəfindən mənzillər verilir. İdman sayəsində gözəl, sağlam gənc nəsil yetişir. İdman hər bir ölkənin ümumi inkişafının təzahürüdür.